Dəyərli xalqım, şəkildə gördüyünüz Ağayev Əmir Ağa Mahir oğludur, Şabran rayonundan. İndi qoyduğum videoya diqqətlə baxın. 3 aydır şamın nə səsini eşidirəm, nə özünü görürəm. Bilmirəm haralardadır. Hər şey deyirəm, mənim şamı görənlər varsa, bilənlər varsa bizə xəbər eləsinlər. Komandiri Cəbrayilov Elnur Tofiq oğlu olub. Sizlərdən sadəcə xahişim odur ki, kimin Füzulidə tanışı əskərlikdəsə, dostu əskərlikdəsə, şəkil formasında, video formasında atsın, bir maraqlanaq, bir nəticə alaq. Aşağıda atasının da əlaqə nömrəsini qoyacağam. Əlimizdən gələni edək, dəyərli xalqım, əlimizdən gələni edək. Bu yağışlı havada anası, atası hər gün gedirlər Füzuliyə, gəlirlər, gedirlər, gəlirlər. Heç kim bu haqda məlumat vermir. Sizlərdən bir daha xahişim odur ki, bicanə qalmayaq. Bir ananı gözü yaşlı qoymayaq. Bir məlumat alaq, bir bilgi alaq, onları bilgiləndirir.